Bugün Azərbaycan sözün əsl mənasında bax o yetişən gənc nəsli ilə öyünə bilər. Torpaqlarımız uğrunda qəhrəmanlıq göstərən şəhidlik zirvəsinə ucalan da bax o gənc nəsildə eyni zamanda beynəlxalq platformalarda, tribunalarda Azərbaycanın imicini yüksəldən də gənclərimizdir və təbii ki idman arenası. Bax bunu da söyləməsək olmaz. Misal üçün bax bu yaxınlarda İtaliyanın Sardinya adasında 20 yaşa qədər oğlanlar və qızlar arasında şahmat üzrə dünya çempionatı keçirilib ki, bizim iki gəncimiz də bu çempionatda Azərbaycanı layiqincə sözün əsl mənasında gözəl təmsil edir. Azərbaycanda şahmat ənənələri həmişə var olub. Xüsusən də Sovet dövründə ümumiyyətlə bu dövlət siyasəti idi. Şahmata xüsusi diqqət var idi və Azərbaycanın da hətta o dövrlərdə düzdür, havamızı udub çörəyimizi yeyib sonradan bizə naxələf çıxan Kasparovları çıxıram. Amma yeni nəsil bizim şahmatçılarımızda yetişdi. Xanımlar arasında, bəylər arasında da Aynur Sofiyevanı biz misal göstərə bilərik 80-ci illərdə. İdeal idi 80-ci illərdə. Sonra Teymur Rəcəbov gəldi, Şəhriyar Məmmədyarov gəldi və onlar dəfələrlə meydanlarda öz sözlərini dedilər. Vüqar Həşimov dünyasını dəyişən bizim gözəl şahmatçımız və indi yeni nəsil şahmatçılar. Və gənclərimiz Gövhər Beydullayeva və Məhəmməd Muradlı. Uğurlar arzu edək, gəl onlara tanış olaq. Məhəmməd Muradlı və Gövhər Beydullayeva. Bu iki gənc ölkəmizi İtaliyada rapid və blitz üzrə gənclər arasında keçirilən şahmat üzrə dünya çempionatında layiqincə təmsil ediblər. Hətta qalib gəliblər. Gövhər Beydullayeva rapid üzrə 11 turun nəticələrinə əsasən 9 xal toplayaraq birinci yer tutub. Rəqiblərim kifayət qədər güclü rəqiblər idi. Mən reyting favoritlərdən biri idim. Əsasən Qazaxıstanlı şahmatçılar, güclü şahmatçılar var idi. Həmin yarışda Qazaxıstan Milli Yılmasının üzvü də iştirak edirdi. Deyərdim ki, bəlkə də ən güclü rəqiblərimdən biri o idi. Və şükürlər olsun ki, dünya çempionu olaraq vətənə qayıtdım. Keçən ildə olduğu kimi bu ildə iki qızıl medalla biz qayıtdıq. Çox sevincliyim. Müsahibim deyir ki, bu onun qazandığı ilk dünya kuboku deyil. Bu turnir şahmat aləmində ən güclü və çətin yarışlardan biri hesab olunur. Burada təkcə klasik şahmat hazırlığı deyil, rapid və blitz növləri üzrə hazırlıq tələb olunur. Yarış çox maraqlı keçdi deyə bilərəm. Sürətli şahmat üzrə çempionatlar hər zaman maraqlı olur. Ən çətin oyunum blitz üzrə çempionatda 10-cu oyunum oldu. Yəni, oyun vaxtı çox çətin anlar yaşadım, qarışıq hisslər yaşadım, uzunmuş vəziyyətim var idi. Bir anlıq ümidimi də itirdim, amma sonra özümü toparlayıb rəqibimi mat etməyə bacardım. Mənim üçün bu qalibiyyətin vacib olmağının əsas səbəbi də 20 yaşa qədər çempionatlarda, gənc yaşlarda çempionatlarda son ilim idi. Gələn 21 yaşım olacağı üçün artıq bu çempionatlarda iştirak edə bilməyəcəm və bu son şansdan istifadə edə bilməyim xoş bir his oldu. Qaliblər deyir ki, hər şahmatçı rəqibi ilə iki dəfə görüşür. Əgər birinci oyun məqlub olmuşsansa, ikinci oyunu qələbə ilə başa vurmaq üçün şahmatçıya böyük psixoloji güc lazımdır. Nilufər Səlim, Teleseher. Bu cür gənclərimizi görəndə bizə daha da ümid hissi yaranır ki, demək, şahmat ənənələrimiz daha da davam edəcək. Hətta mən bizim Nicat Abbasını da xüsusilə qeyd eləmək istəyərdim. Son şahmat günündə onun yüksəklərə qalxması, yarım finala qədər yüksəlməsi bu fantastik bir açılış oldu bizim hər birimiz üçün. Uğurlar bizim şahmatçılarımıza, bu yolda sizə nailiyyətlər.